Hazırda Ermənistanın təxribat törətdiyi zod aşırımı çox sayda mülkü Azərbaycanlının soyuq qış aylarında Ermənistanın təqibləri və zorakılığından qaçarkən həlak olduğu məkandır. Bu barədə Qərbi Azərbaycan icması açıqlama yayıb. İcma Ermənistanın bu təxribatını şiddətlə qınayıb. Ermənistan hökumətindən öz bəd əməllərini dərhal dayandırmağı tələb edib. Məlumatda qeyd edilib ki, icmanın sülh və barışığa əsaslanan çoxsaylı müraciətlərinə baxmayaraq, Ermənistan hökuməti Azərbaycanlıların öz vətənlərinə qayıtmasına imkan vermir. Sonda Qərbi Azərbaycan icması dünya birliyinə hərbi təxribatlarına son qoyması Azərbaycanlıların sülh yolu ilə təhlükəsiz şəkildə ləyaqətlə öz evlərinə qayıtmasına imkan verməsi üçün Ermənistana təzyiq göstərməyə çağırış edib.